Martın 5-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lentə aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 istili, gündüz 9-14 istili olacaq. Atmosfer təzyiqi normadan yüksək 764 mm civə sütunu olacaq. İspirit tutubət gecə 70, 80 gündüz 50, 60 olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağıntılı olacağı. Qar yağacağı ehtimalı var, gecə və səhər ara bir duman olacaq. Şəlt küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, isti gündüz 10-15 isti, dağlarda gecə 3-8, şaxta gündüz 0-5 isti olacaq. Gecə bəzi dağlıq ərazilərdə yolların buz bağlayacağı ehtimalı var.